Əziz və hörmətli izləyicilərimiz, salam. Haray proqramının ictimai verilişləri ilə sizinləyik. Soğqət gətirmək Azərbaycanlılar və İranlılar arasında gözəl bir dəbdir. İranda hər şəhərin özünə görə soğqəti var. Məsələn, İsfahanın gəz şirnisi, Rəfsəncanın püstəsi, Kirmanın zirəsi, Məşhədin zəfranı və ziyarəti soğqəti olaraq möhürü, təsbehi, Urmiyənin noğulu, Təbrizin başmağı, fərşi və başqa şəhərlərin başqa soğqətləri. Amma təəssüflə deməliyik ki, neçə vaxtdır ki, artıq qədimi bazarların o gözəl memarlığının ardında kiminlər il bu ölkənin hikayətin ürəyində qazdırıb, yerli məhsullar yerinə çoxlu miqdarda xarici və məxsusən Çini markasında məhsullar gözə dəyir. Artıq musafirlər aldıqları soğqətlərin əsl olub olmadığından şübhələnirlər. Bu verilişdə Çin məhsullarının İran bazarlarına gətirilməsi, onun mənfi təsirlərini, insanların və mütəxəssislərin nəzərləri haqqında sizlərə geniş surətdə bilgi verməyə çalışacaq. ...1380-ci ildə İranla Çinin Bazərqani otağı iftitah olundu. Bu Bazərqani otağının riyasəti ki, Əsədullah Əsgəroğlu-adiyə vaqizar olunmuşdu, İran və Çin ölkələrinin ticari rəvabitinin gəlişməsinə səbəb oldu. O tarixdən də Çin məhsulları İrana gəlməyə başladı. Mütəxəssislərin dediyinə görə hər il 11 milyard dolarlıq məhsul Çindən İrana gətirilir. Bu haqda hər gün web saytlarda, qəzetələrdə, televizyon və radiolarda belə bir seri xəbərlərə şahid oluruq. Yəcənsi ki, məsələn, düyüncə, məsələn, dərət olidmişə 5000 tümən, Çiniyə miyən, miyən, ava, həmin karları ma bəyətun 1000 tümən midin, befuruşin. Nə niyazi bə kargər dərə, nə niyazi bə büyümə dərə, nə niyazi bə dəng və fəng dərə, həmlə nəql incür sözə dərə. Alın, xob, həmin ağayı ki, düyüncə nişəsdə, مثلا برای نمونه همین جنس اگه تولیدی ایرانی بهش بده 5000 تومان چینی میاد میگه 1000 تومان من بده اصلا تولید کننده دیگه نیست اصلا تولید کننده نیست یعنی شما نگاه کنید اصلا همه تولید کننده ها تعطیلن الان میتونید سر بزنید پارچه فروش اصلا بستن یا بازارش مثلا کساده چرا چون جنس چینی الان تمام پاستاژهایی که اینجا هست همه‌شون برگشتن شدن چینی فروشی علتش چیه علتش همین دیگه چون که مردم استقبال میکنن چون که میخرن چون ارزون قیمت در میاد میخرن جعل و تقلبون بزرگ امپراتورلوغو چین ایرانا زعفران صادر edir چین سفالları بهار و لالچین şəhərlərinde yaşayan cəmaətin işsizliyinə səbəb oldu Astani Yərşəfiyədə Çini yer badamı musafirlərin soğqətlərinin arasında gözə dəyir. 5000 ton keyfiyyətsiz çini dəmir və milcirt İran bursuna gətirildi. Və bu miqdardan 1650 ton dəmir Vizarət-i Bazərqani əlindən bursda çox uyğun qiymətə satıldı. Çinin təqəllübi əl sənətləri Gilanın hünərməndlərinin işsizliyinə yol açdı. İran bazarlarında olan şir siləndilərinin üstündə İranın standart əlaməti gözə dəyir ki, bu məhsullar gömrüş tərifi ilə İrana gətirilibdir. Çini maşınlar peykanın yerini tutur. Kahve adlı kamyon bütünlüklə Çin malı olaraq tanındı. Bugünlər Çin məhsulları Gülüstan ustanının bazarın ələ alıblar. Bu məhsullardan girdəkan, badam və sarımsağı da ad aparmaq olar. Təbrizin Başmaqçılar Dərnəyinin bildirdiyinə görə, bu şəhərdə çift və başmaq bazarlarının 50%-ı Çin məhsullarının ixtiyarındadır. Çini quru süt almayın.
Çində təqəllübi quru süt səbəbi ilə iki uşaq öldü. İranda səhmiyə yayılan sütlər Çinin quru sütlərindən düzəlinir. Çinli mobillər bazarı ələ aldı. Çinli müərrəkçi hər növ ağacdan və sənəti yollarla düzəlinir, İran müərrəkçilərinin işsizliyinə səbəb oldu. Çarşənbə Suruda Çinli tarakkalar və narıncəklər 400 nəfəri yaralayıb, məlul olmağına səbəb oldu. Çinin fərşləri İran fərşi adı ilə və İranın tacirlərinin əli ilə Pakistanın bazarlarına satıldı. Çinin ziyarəti məhsulları Məşhəd və başqa ziyarəti şəhərlərdə müsafirlərin pullarına göz dikiblər. Bu məhsulların içində çadra, canamaz, Kərbəla mühürü, təsbih, elektroniki quran və hətta əzadarlıq üçün tuğ, təbil, zəncir, səs sistemləri və başqa mütəbərrik məhsullar da gözə dəyir. Çinin yumurtda, toyuq, maşın, arıqlatmaq üçün təqəllübü və saxta davalar, arayışı ləvazim, mədən suyu və minlərcə Çin məhsulları İranın bazarlarını ələ alıblar. Sinema və animation dünyasında da Çin məhsulları yavaş-yavaş İranın bazarlarına yol açırlar. Bir ölkədəki təqəllübi maşın plakaları təqlid olunur və təqəllübi Google arama proqramı yazılır. Bəllidir ki, dünyanın hər bir ölkəsinə təqəllübi məhsul satmaqdan çəkinməz və bizim də ölkə bundan istisna deyil. Bu xəbərlərin doğru ya yanlış olduğuna baxmayaraq, deməliyik ki, Çin məhsullarının İrana girməsindən bu yana, İran millətinə, məxsusən Azərbaycan millətinə ki, həmişə çalışqan insanlar olmuşlar, çoxlu miqdarda zərər və ziyan dəymişdir. Bu ölkələrdə gündən günə işçilər işsiz və sərmayə quzarlar da sərmayələrinin batmasına şahid olurlar. Hal-hazırda Çin, İranın təhrimlərindən yararlanaraq, bu ölkəni ən böyük satış bazarı və sadirat mərkəzi olaraq hədəf qərar verib. Qarşınasların nəzərlərinə görə, Çin məhsullarının bir qisməti gömrük və rəsmi sınırlardan və bir qisməti də qaçaq olaraq Hormozdan və Ərəb körfəzi mərzlərindən İrana gətirilir. Bu məhsulların içində çoxlu miqdarda keyfiyyətsiz, təqəllübü və təhlükəli məhsullar vardır ki, millətin canına və malına zərər verir və əksinə İran hükumətinin məsullarının günü-gündən mənfəətlərini və şöhrətlərini artırır. Əsədullah Əsgəri Oğladi, Çin və İranın Bazarqani Otağının rəisi deyir, Çin məhsullarının keyfiyyətsiz olmağı bir şayiədir ki, Qərb ölkələrinin tərəfindən İran və Çinin rəvabitini pozmaq üçün yaygınlaşmaqdadır. Əsədullah Əsgəri Oğladi artırır ki, biz Qərbi ölkələrinin qaşqabağının yerinə Çinlilərin gülümsəməyini seçmişik. İran məsullarının iddialarının əksinə, Çinin standart idarəsinin məsulları deyirlər, İran tacirlərinin istəyi bizdən ucuzlu və keyfiyyətsiz məvaddın təqlid eləməkdir. Niyə ki, İranın milləti İranda olan təvərrümdən dolayı ki, onun da İranın təhriminə bağlı və başqa səbəbləri var. İranın və başqa ölkələrin məhsulların almağına gücləri yetmir və çarəsizlikdən Çinin keyfiyyətsiz və ucuzlu məhsullarına üz gətirirlər. Neçə ildir ki, işçilər və üreticilər Çin məhsullarının bazarları ələ almağından şikayət edirlər. İşsizlik şəhərlərdə bidad edir. Karxanalar və şirkətlər bağlanır və minlərcə işçi işindən olur. Qarşınaslar naçarlıqdan sorumluluğu bir-birinin boynuna yükləmək üçün hər gün birini məhkum eləyib və web-saytlarda və qəzetələrdə belənçi bir yazılar gözə dəyir. Bazarqani Nazirliyinin müavini deyir,
Qanuna görə İrana varid olan məhsulların keyfiyyəti haqqında İstandart və Təhqiqatı Sənayi Sazmanı sorumludur. İranın əlaməti standartının cəli haqqında standart müəssisəsi ciddi tədbirlər almalıdır. Çinin saxta dərmanı və araşi ləvaziminin qaçaq gəlməsinin sorumlusu Behdaşt və Dərman Vizarətxanasıdır. Maşın qətələrini tolid eləyən əncümənin də biri deyir, əgər Mərkəzi Bankı ucuzlu ərz üretçilərin ixtiyarında qərar verməyə və birəviyyə surətdə məhsulların varidatına devam eləyə, hər gün tolidi şirkətlərin bağlanmasına şahid olacaq. Əkinçilik, heyvan bəsləmək, damdarlıq və pətəkçilər tavunları Əkinçilik Qanunu adlı bir qanunun himayəsinə keçməklə əkinçilik məhsullarının xaricdən varid olmasının qabağının alınmasını istədilər. Qarşınaslar mütəqiddirlər. Dövlət millətin ehtiyacı olan məhsulları varid eləmək yerinə gərəkdir ki, az suda olan təhsilat verməklə və xam maddələrin varidatının tərifəsini azaltmaqla sənətkarlar və üreticilərdən himayət eləsin. Amma bu arada Çin məsulları 1 milyard yarım cəmiyyət sahibi olan bir ölkənin iqtisadını düşünərək ən böyük düşüncələri 25 milyon şoğul ildə təmin etməkdir və onun içində heç bir satış bazarın əldən verməyə niyyətləri yoxdur. Bir zamanlar Çinin bir şuarı var idi və o da bu idi ki, gərəkdir ki, yeryüzünün hər bir metri mürəbbəyində bir Çin məhsulu olsun. Çinin fəqət İrana sadir elədiyi məhsullara baxsaq, Çinlilərin bu hədəfə yaxınlaşmağını görə bilirik. Çinin Bazarqanı Nazirliyi bildirdi ki, 2010-cu ilin birinci yarısında İrana olan sadirat 2009-cu ilə müqayisədə 48% artmışdır. Beləliklə, bu ölkədən 5 müməyyiz 44 milyard dolarlıq İrana sadirat olmuşdur. Hind və Türkiyədən sonra İran Çinin üçüncü sadiratı məqsədidir. Bundan əlavə, Çin 25 milyon dolar İranın nəfti dərəmədin, İrana sadir olan qətələrin tolidinin təzmini olaraq banklarda saxlayıbdır. Bu arada İran və Çinin Bazarqanı Otağının rəisi Əsgər Oladi deyir ki, belə nəzərə gəlir, doların qiyməti 1600 tümən olduğu halda məhsulların Çindən İrana gəlməsi gələcək 6 ayda İranda böyük bir qıtlığa yol açacaq və beləliklə məcbur olacaq ki, qaçaq yollarla məhsul gətirək. Millətin bu qədər etirazına rəğmən, İran məsulları çarə yolun onda görürlər ki, bu dəfə Çinin məhsullarının yerinə Çinin karxanaların İrana gətirsinlər və İran işçiləri və sərmayəsindən istifadə eləyib və Çin məhsulun İranın içində tolid eləsinlər. Bu səhnələri görməklə bir neçə sual qabağa gəlir. Nədən bizim millətimiz Çinin məhsullarının keyfiyyətsiz olduğunu bilərək, zəhmətlə qazandıqları pullarını Çin məhsulu almaqla xərcləyirlər? İran adlı ölkənin bazarlarını Çinin keyfiyyətsiz malları işğal edib və nəticədə bu ölkənin karxanaları bağlanıb, insanların yoxsulluqdan üzbəyəz olduğu halda, nədən məhsullar bu qədər Çin mallarını gətirməyə meyillidirlər? Məhsulun heç qayrı nəmi qanan ki, Çin sarımiyyət varədə bazarmışa. O da şun varəd məqanan ki. چون کارگر بیکاره، خیاط بیکاره، فروشنده بیکاره، اتوکار بیکاره، نرخ فروش بیکاره، همه شون بیکارن. چون که جنس آماده میاد اینجا هم توزیع میشه. دیگه واسطه نمیمونه که این وسط بخواد اینجا سودی ببره. فقط یه نه همین وارد کننده است یه نه هم پخش کننده. سلام علیکم، امروز من خیلی خوشحاله. دست شما در نکنه. قربان شما. ناکرتم. یعنی دمدگه جمالتون عشقه می توانیم با تحریم ها مقابله کنیم به شکل های مختلف یا دور زدن تحریم ها که شگرد خوب و جالب و ظریفی است و خوبه که دولت و ملت این شگرد رو به کار ببرن یا از جهت رو آوردن به ظرفیت های درونی که کار بنیادی و زیربنایی است و حتما باید انجام بگیره و تا الان انجام گرفته. ندن ایران حکومتینن مسئولları بلا بیر رزالتا göz yumurlar. Ümid edirik siz əzizlərin fikir yardımlığı ilə gələcək proqramlarda bu suallara cavab olaraq başqa bir proqram hazırlayaq. Sağ və salamat qalın.
بشه.